Mart ayında dərslər yenidən dayandırılacaq. Oxu24.com xəbər verir ki, bu barədə sosial şəbəkələrdə və WhatsApp qruplarında məlumatlar yayılır. Söz-söhbət gəzir ki, mart ayının sonunda Novruz bayramı tətilindən sonra şagirdlərin məktəbə getməsi dayandırılacaq, distant təhsilə keçiləcək. Məsələyə aydınlıq gətirmək üçün Təhsil Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətinin rəhbəri Cəsarət Vəliyev Bakun.ws açıqlamasında bildirib ki, yayılan məlumatların heç bir əsası yoxdur. Onun sözlərinə görə, hazırda Azərbaycanda məktəblərin bağlanmasına səbəb olacaq sanitar epidemioloji durum yoxdur. Cəmiyyətdə gəzən söz-söhbətin heç bir əsası yoxdur. Sosial şəbəkələrdə saxt informasiya yayılır. Ümumiyyətlə, dərslərin dayandırılması ilə bağlı məsələ birbaşa Nazirlər Kabinetinin verdiyi qərarla tənzimlənir. Hazırda məktəblərdə dərslərin dayandırılmasına əsas verəcək heç bir narahatlıq və təhlükə yoxdur, deyə Cəsarət Valiyev bildirir.